Azərbaycan Milli Elmlər Akademiyasında Texnofest Azərbaycan Festivalında Akademiyanın iştirakının nəticələrinə əsr olunmuş AMİA rəyasət heyətinin xüsusi cəlsi keçirildi. Bildirildi ki, festival milli texnologiyaların yaradılması və təşviq olunmasında misilsiz əhəmiyyətə malikdir. AMİA-nın prezidenti vəzifəsini icra edən akademik Arif Həşimov dostluq, qardaşlıq və strateji tərəfdaşlıq mesajları verən Texnofestin paytaxt Bakıda keçirilməsinə diqqət çəkərək qeyd etdi ki, festival həm də bütün Türk dünyası üçün yeni bir inkişaf mərhələsinin başlanğıcı oldu. Ola bilsin ki, məsələn, bizim üçün texnologiyaların 21-ci əsrin başlanğıcı həmin dövrdən götürülsün və bu orada çıxış edənlərdə də nümayiş etdirilən eksponatların da özünün texnologiya əsasları buna əsas verir deməyə. Bu, bilirsiniz, mən orada alınan nəticələrin yüksəkliyindən yox, mən əsasən həmişə biz elmi işçilərin əsas vəzifəsi gələcəyə baxmaqdır. Biz gələcəkdə olanlardan gələcək inkişaf etdirmək, yeni nəticələr almaq haqqında fikirləşməyə başlamışıq. Artıq müstəqilliyin atributlarından biri də hər dövlətin özünə məxsus texnologiyası, o texnologiyanın alınması, saxlanması, gələcəyə göstərilməsi və istifadə olunması ki, kənar daxillərdən asılı olmayaraq. Bir daha onu göstərirdi ki, bu texnologiya Azərbaycan, Türkiyə artıq özlərinin texnologiya əsasları vardır. AMİA-nın vitse-prezidenti Akademiyanın Texnofest Azərbaycan festivalında iştirakı üzrə işçi qrupun sədri akademik Rasim Əliquliyev ölkəmizdə aparılan uğurlu elm siyasəti, İKT sahəsində həyata keçirilən məqsəd yönlü tədbirlərin adı çəkilən festivalın ölkəmizdə keçirilməsinə zəmin yaratdığını söylədi. Onu da əlavə etdi ki, Texnofest 2022 dünyada və regionda baş verən yeni reallıqlar fonunda Azərbaycan elmi qarşısında bir sıra yeni vəzifələr də müəyyənləşdirdi. AMİA rəyasət heyətinin Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalında AMİA-nın iştirakının nəticələri haqqında qərar da səsləndirildi. Sənəddə 2023-cü ildə Türkiyənin Samsun şəhərində keçiriləcək 6-cı Texnofest festivalında AMİA-nın fəal iştirakı, orada elm və texnologiya sahəsində məhsulların nümayişi ilə bağlı tədbirlər planının hazırlanması, qardaş ölkənin elm və təhsil qurumları ilə elmə əməkdaşlıq əlaqələrinin gücləndirilməsi kimi məsələlər öz əksini tapıb.